Mən Lətafət, sənə bir şey söyləmək istəyirəm. Deməli, bir məsələni araşdırdıq. Bu məsələdə bəlli oldu ki, sən Lətafət Hüseyin qızı adlı şəxs 20 may 1985-ci il tarixində anadan olmuşsan. Körpə vaxtı Bakı şəhəri, Nəsimi rayonu bir saylı körpələr uşaq evinə verilmişsən. 3 yaşına kimi həmin müəssisədə qalmışsan. Və daha sonra Bakı şəhəri Xətai rayonu 11 saylı uşaq evinə köçürülmüşsən. 89-cu ildə indiki valideynlərin tərəfindən övladlığa götürülmüşsən. Doğum tarixin 20 mart 85-ci il yazılıbdır, dəyişdirilib. İlkin məlumata görə sənin anan tənha ana kimi qeydə alınıb. Yəni mat adinoçka kimi. Tənha ana. Tək ana kimi qeydə alınıbdır. Ana sənədində, yəni köklü sənədində nə ananın, nə də atanın adı keçmir, yoxdur. Bu bizim araşdırmalarımızdır. Və ehtimal olunur ki, buzovna da necə yadında qalıb. Çünki həmin dönəmlərdə məhz bu uşaqlar evində böyüyən uşaqlar müəyyən bir yaşa gəldikdən sonra buzovnada Richard Zorgi adına yay düşərgəsinə gətirilirdilər. Bəli, bəli, olmuşam orada. Yay aylarında ora gətirilirdilər. Lager deyirdilər. Bəli, həmin bəli, lager dediyiniz yay düşərgəsi. Yaddaşa ki, mən gücdüyəm. Atam rəhmətli nə danışardı, o adamsa beynimdə həkk olunub. Yəni bu buzovnadakı uşaq evindən götürülməmisən sən. Sadəcə olaraq ora yay düşərgəsinə gətirildiyin ehtimal olunur. Bəli. Və sənəddə əsl adın Məmmədova Bahar gedir. Bahar Məmmədova. Yəni sənin sənə verilən ad, doğulduğun zaman sənə verilən ad Bahar Məmmədovadır. Soyadın da Məmmədovadır. Anan tək ana kimi qeyd olunur və şizofreniyadan əziyyət çəkən qadın kimi qeyd olunur. Ana can səsimə səs ver qurban olu. Ana can səsimə səs ver qurban olu. Mənim qəbulum sən anam gəl. Necə bilmirəm sənsin, necə sən gəl. Qurbanın olum ay ana, özüm anayam, ay anayam. 15 ildə bala qoymuşam dörbağa. İndi də gedirəm qəbirinin üstünə deyirəm. Dur gəl balam, qollarıma gəl. Qurban olum, banu nələr çəkdi. Gürdəxana qəsəbəsində o xanım olmasaydı, mənim banım da olmayacaqdı. Qurban olum ana, gəl səsimə səs ver. Yalvarıram sənə ana, nəyimsən mənim qəbulumsan. Kəbəmsən, qibləndə anam mənim. Anam mənim, oduma yanam mənim. Məkkəmdir, Mədinəmdir, qibləmdir anam mənim. Nə olar ana, dözə bilmirəm ana. Ana zar mənimlə Allah razı olsun. Səsimə səs verdin zar mənim. Anamın əllərindən öpürəm, məni yalqız bıraxma. Ümidim Allahdır, pənahım sənsən. Yalvarıram sizlərə, yalvarıram. Anasız ölməyim, getməyim, mən qəribəm. Bir kəsim yoxdur. Heç yoxdur. Çox qəribədir ki, balasından yoxdur, ötürü. Səsimə səs ver. Ana qurbanın oğlum, ana gecə yatmıram, edirəm ayana. Əllərim donub, dünən paltar yemişəm, əllərim donub. Dinəm ayana, nə olar bir dənə əllərimi ov günanda, qurbanın oğlum ayana. Mən anasız ölməyim, kiminsə yanında ana görəndə tez gözlərimi yumuram. Deyirəm, çox adamlara deyirəm ana, bütün maçlığa arxamdadır. Bütün zirə, bülbülə, əmircan, Bakının 32 kəndinə anam deyirəm. Amma sən məndə 9 ay bətinində saxlamısan, o anam istəyirəm. Gəl bu istəyirəyə, mən səni qəbul edirəm. Ayaq üstündə səni alqışlayacağım, ana. Mən ətir almışam, o bir ətirdir ki,
o ananın ətridir. Qurban olum, hər söz deyirlər mənimcə. Mənə yetər ki, sən bu qapıdan içəri girəsən. Dizin dizin qabağıma getməyə hazıram. Mən elə qız deyirəm, anamızə möhkəmsən. Hər nəzər məni dünyaya gətirmizəm. Gəl mənim qabağıma çıx, qorxmadan. Heç kəsdən qorxma. Qorxma ana, gəl. Gəl, gəl. Qurbanın olum, necə yuxularıma gəlmisən, həmin o insansan. Çəkinmə, gəl mənə, cavab ver. Çox cavab verməyəcəm sənə. Ana, çox cavab verməyəcəm. Bir dənə deyəcəm sənə ki, ana, mən səni qəbul edirəm. Bir dənə onu deyirəm. Daha obrularını deməyəcəm. Qurban olum ki, gəl. Gəl, bax, bu dəqiqə zəng elə ki, bax, bu. Atmışsan, neçə yaşında qoymuşsan, bəlkəm pulun olmayıb, bəlkəm çörəgün olmayıb, bəlkəm mənim geyimim olmayıb. Allah rəhmət eləsin məni bu Kərbəlayı anam saxladı, böyük başa çatdırdı. Mən heç nədən qorxan qız olmamışam, ha. Yetər ki, mən ayaq üstə dayanmağı bacarıram. Hər şey gəlir, əlimdən, ana. Vallahi billahi, Zabrat kəndində mən avtobusdan, Zabratın quruğundan keçəndə handa bir oğlanlar mənim addımımdan ehtiyat edir ki, bu lətafətdir gəlir. Qurana and olsun, heç kəmə mən nə qoxum yoxdur, yeganə qoxduğum Rəbbimdir. Lə ilə həlləllah, Allahdan başqa Allah yoxdur. Sən nədən qorxursan, anacan? Olan olub, keçən keçib, Allah bağışlayandır. Mehribandır. Rauhu mehriban Allah səni bağışlayacaq. Mən səni bağışlayıram. Gəl ana. Gəl yuxusuz gecələrimi qaytar sən mənə. Mən səni halal edirəm ana. Vallahi halal edirəm. Ana, mən səni halal edirəm. Mən səni atmamışam, anacan. Sən məni atmışsan, mən səni halal edirəm. Gəl, gəl mənə sarı. Gəl bu qollarımı açım da sənin üçün hazıram. Hazıram, ana, hər gün bir mərsiyə yazıram. Vay qərib ölmək nə yaman olur, anasız ölmək nə yaman olur. Anasız qızam, dərtlərim çoxdur, anasız qızam, həmdəmim yoxdur. Gəl mənə sarı, yetər ki, bir dənə zəng elə, bəlkə utanırsan məndən zəng elə. Zahar müəllimə zəng elə, mən səni qəbul edirəm. Zahar müəllim, əgər banumi nəmli gözlərinə həmdəm çıxıbsa, anacan, 6 gündür çörək yemirəm, ana. Çörəyi gətirib qabağıma qoyuram, deyirəm, anamsız yeməyəcəm. Hər bax, gözəl xorəklər bişirirəm, hər şey eləyirəm. Ana, sən əllərimin qabarlarını görsün, dünənləri and olsun Allaha çəkməyə dilim gəlmir. Kubik daşımışam, evimin borcunu vermişəm. Borclar üzə üstümə gəlir ki, pulumu ver. Hər şeyə hazıram, ana. Zabrat kəndindən narazılığım yoxdur. Handa bir oğlan kimi hər çətinliyə dözməyə hazır. Ana, yetər ki, aç mənə qollarını. Demirəm qapıyı aç. Bəlkəm ana, sən hələ gündəsən, yorğan da şeydəsən. Bəlkəm niyəsə bir ehtiyacın var. Bax mənim şəraitimə. Hər şeyim var. Hər şeyim çoxdur mənim. Bircə anam yoxdur mənim. Pulum da var. Varım da var. Dövlətim də var, amma bircə anam yoxdur mənim. Kimsə mənə ana deyir, qızım deyir, deyirəm mənə qızım demə. Çünki o ürəkdən demir axı. Bilirsən nə qədər danladılar məni? Bilirsən nələr çəkdim sənə görə? Sən bu vaxta qədər ananı neynirsən? Lazım deyil. Sənin varın da var, dövlətin də var. Mən tez böyüdüm, ana. Bilirsən haçan böyüdüm? 13 yaşında. 13 yaşında mən bildim ki, mən ürək həddi buluğa çatıb bir yeganə bir qız uşağıyam. Talihim də qara gəlib, ana. Talihim nə qədər qara gəlsə, sənə qurban edirəm talihimi də. Talihin yazısın yazanım Allah. Niyə yazımı qara yazmışsan? İncimədim sənin o qələmindən. Talihin yazını təzdən yaz yenə. Lətafətəm arzuma mən də çatmadım. Talih yazısını silə bilmədim. Neynəyim Allah? Allah heç kəsin suyunu əvvəldən bulanlıq eləməsin. Anacan, sən məni şair eləmişsin. Hər gün iki dənə mərsiyə yazmasam yatmıram. Bugün də bir dənə mərsiyə yazdım sənin üçün. Ana, qurbanın oğlum. Mən inanıram ki, mən inanıram sənə. Qarşında diz sökürəm, ana.
ana karşında diz çökürəm. Ana sürün sürün gəlirəm yanıma ana. Qutar məni bu çətinlikdən. Səndən heç nə istəmirəm. Özümü bizənizi qəlib eləmişəm. 3 dənə telefonum var. Üçünə də bağlamışam. İstəmirəm kiminsə zəngi mənə gəlsin. Sən məni evimdə, elimdə qərib elədin, nə qərib. Ayana, sən məni niyə başa düşmürsən, ayana? Sənə nə hansı dillə deyim? Necə yalvarım eşidəsən məni? Başa düşürəm, ana. Mənim o qədər elimim var. Mən oxumamış alimim. Çünki Şamaxlı qızı Hacı Durna xanımın tələbəsiyəm mən. O elə xanım olub Zabratda ki, o məclisə ayaq qoyanda bir dənə mollanın nitqi gəlməyib ki, onun sözünü kəsin. Onun tələbəsiyəm. Onun tələbəsiyəm. Heç nədən ehtiyacım yoxdur. Qızıldır, lazım deyil. Gümüşdür, olanım var. Sən mənim zilin qaşısan. Kərbəladə olmuşam, Məşəddə olmuşam, ziyarətlərdə olmuşam, özüm zəvvar aparmışam, gətirmişəm. Bilirsən necə hörmətliyəm? Bilirsən necə izzətliyəm? 2 dənə həyatda diplomum var, oxunmamış diplomum var. Bilirsən, bir Kərbəla diplomum, bir də Məşəd diplomum. İmam Rıza əleyhissalam buyurub ki, hər kəs məni ziyarət etsə, hər kəs məni ziyarət etsə, 3 dəfə gələrim onun ziyarətinə. Birinci can verən vaxtda, ikinci qəbir əzabında, üçüncü də sırat üstündə gecək. Lətafət, sən indi bir Bəli. Monolog kimi danışırsan, öz həyatını danışırsan, bəlkə ehtiyacın vardı, bir məkana ehtiyacın vardı ki, sən orada bunları səsləndirəsən, deyəsən. Bəlkə sənin evdə bu sözü deyəndə bəlkə düşünürsən ki, heç kim eşitmir. Çünki ünvan yoxdur, sən eşidirsən, divarlar eşidir, bir də banun eşidir. Bəli. Amma bugün buradan sən səslənirsən, ürəyini boşaldırsan ki, bəlkə qulağına hansısa sözün çatar, bəlkə hansısa ifadəni eşidər. Amma ananın məsəl şəxsiyyət pozuntusu ilə bağlı yazılan cümlə məni çox təsirləndirdi əslində ki, şizofreniya ilə bağlı problemləri olduğu, amma maraqlıdır ki, sənətdə əgər bu yazılırsa, deməli, bu adamı tanıyırlar. Bəs niyə adı yazılmır doğum haqqında şəhadətnamədə? Ana kimi. Və bu, bunu dünyaya gətiribsə, bunu demək bir ata da var ortada. Ata da varsa, bəs ata hardadır? Söhbət 38 il bundan qabaqdan gedir, bəli, deyilmi? Bəli, 38 yaşım 90, olacaq. 75-ci ildən gedir də, hə? Yoxsa 85-ci ildən 85. Söhbət gedir. May ayının 20-sində sən doğulmusan. 2 dənə ad gün keçir dedi. Bir mayın, mayın 20-si, bir də 8 may. Yəni ilk doğum haqqında şəhadətnaməndə ata və ana qrafası boşdur. Əgər ananın sağlığı bəllidirsə, onun sağlamlığı ilə bağlı fikirlər varsa ortada, o zaman niyə ora ad yazılmayıbdır? Əgər bu adamın sağlamlığı ilə bağlı fikir varsa, məntiqlə deməli bu adam tanıyırlar kimdir. Ki ora şizofreniya yazılır. Zahar müəllim, Mat Adinoçka yazılır, Təkana yazılır. Olun. Mənim dayım bilir mən kiməm. Kərbəlanın qardaşı bilir mən kiməm. Çünki demədiyim sözləri mən onun ünvanına çatdıranda qaçır o məndən. Qaçır. Deyirəm ki, o çünki Kərbəlayı Şərəvanı xanımın... Nömrə varsa zəhmət olmasa əməkdaşlar yaxınlaşsın, nömrəni ver, biz yox, ona mənlə danışmırlar onlar. Nömrəsini bilirsən. Ki, mənə deyiblər ki, bizim adımızı orada çəkmə. Nə badə adımızı çəkəcək. Mən onlardan qorxuram. Çünki onun nəvəsi aldı da mənim evimi əlimdən. Həmin Gülarənin qızı alıb da mənim əlimdən evimi də. Gürzardadır bu dəqiq ev. Aldı deyəndə sən ona satmısan da? Satmamışam, aldı. Hələ bir anam rəhmətə gedəndə notarusla, Zabratın notarusu ilə yarısını mənə verdi. Bu xarabalıq otağı, rahat xanəmi, hamısını aldılar əlimdən. Mən heç onunla da maraqlanmam. Heç olmasa daim hacıdır. 84 yaşı var. Nə olar bəyəm ki, bir dənə bilsin də o ünvanı, o bilir ki, mən kimi. Bir abdurab daim idi, o rəhmətə getdi, o da alim idi. Rəhmətə getdi, amma mən daim bilməmiş olmaz ki, mən kiməm. Çünki onlar çox narahatdır. Dünən mən gördüm kənddə ki, narahatçılıqdır, neyinirsə, dedim, mən əl çəkməyəcəm, zarməlimə. Mənim anam çıxmalıdır, mən bilməliyəm mən kiməm.
Mənim haqqımdır, mən bilməliyəm mən kimi. Əgər o vaxt şizofreniya diagnozu bəlli olubdursa, üstündən 30 il keçibdi, ola bilər onun şəxsiyyəti tanınma saldadır, yəni heç həyatda da deyil. Və yaxud da o vaxtı elə bir vəziyyətdə olabilmiş ola bilər ki, adı bəlli olmaya bilər. Və yaxud da müxtəlif... Məzarı var, məzarına qurban olum. Sağdırsa səsimə səs versin. Yalvardığım budur. Bəlkə də o dahi dediklərimi sizi o qədər çox istəyirlər ki, siz istəmirlər o səhniyə ilə görüşəsiniz. Yox, mənim, mən hazıram. Hər şeyə hazıram. Elə demə. Özünüz çətin vəziyyətdəsiniz, siz iki çətin, qat çətin. Çətin, elə sözlər deyir ki, bəlkə... Yox. Yox, qurban olum sizə, yox. Yox, mənə qəbuldur. Qolu yoxdur qəbuldur, bak, gözləri yoxdur qəbuldur. Bu xanım... Mən anasız ölməyim. Əqli yoxdur bəlkə, xanımın. Söhbət gözdən, ayaqdan, yataqlı söhbətə getmir. Gözdən, ayaqdan söhbət getmir, əqli yoxdur. O bəlkə də tanımır sizi, bəlkə də... Yəni bizim aldığımız ilk informasiya budur ki, şizofreniyadır. Biz bunun həqiqət olduğu təqdirdə deyir ya, yəni çünki 30 il əvvəl şizofreniya sözü deyilibsə... Şizofreniya. Çox ciddi bir diaqnoz. Amma mən sizə bir şey deyim, məhz mən belə bir tapıntını eləmişdim. Bərdədə 16 yaşından ərə verilmiş, yaşlı bir kişiyə ərə verilmiş qız var idi. O artıq 45 yaşına gəlib çatmışdı. Daha doğrusu 50 yaşına gəlib çatmışdı və 40 il idi ki, anasını görmürdü. Və biz araşdırdıq, bəlli oldu ki, araşdırmamız nəticəsində bəlli oldu ki, anası Göygeldə psixoneuroloji bir belə deyək də reabilitasiya mərkəzi var, dispanser var. Qadınlar üçün xüsusilə nəzərdə tutulubdur. 40 il bundan qabaq qadını aparıb ora qoyublar. 30 neçə il bundan əvvəl. Və biz getdik onun anasını orada tapdıq. Onlar görüşdülər. Bu görüş səhnəsi də bizdə var. Bu dəhşətli bir görüş səhnəsi idi. Sizi inandırım ki, ananın nə qədər ilirdik yadına sala bilmirdi, heç nə başa düşmürdü və sadəcə olaraq itəliyirdi onu. Və qızı da rəsmən bilirdi ki, onun anasıdır. 40 ildən sonra onlar ruh əsəb dispanserində görüşdülər. Mən Zahir bilmirəm mən sənin anan... Zahir müəllim, mən sizə güvənirəm. Sadəcə olaraq mənə qaranlıq qalan məqam budur ki, qadının uşağı doğması haqqında məlumat yoxdur. Sadəcə sənin doğum haqqında məlumat var ki, mayın 20-sində 1985-ci ildə sən anadan olmuşsan. Ancaq ananın şizofreniyadan əziyyət, tək qadın olduğu, tək matazinoçka olduğu deyilir orada, tək qadın. Ana olduğu deyilir. Ancaq bu tək anadırsa və şizofreniya dərəcə deməli bu adam tanınır da kimdir, şəxsiyyəti bəllidir. Bu deyillər söhbəti deyil ki, sadəcə olaraq bəllidir bunun şəxsiyyəti haqqında məlumat. Ola bilər ki, xəstəxanada doğsun, dünyaya gətirsin və görsünlər ki, ruhu durumu bunu qaldırmaq gücündə deyil, uşağı alıb onu da dispansera yerləşdirsinlər. Ola bilər ki, sadəcə olaraq belə yazılsın. Ola bilər ki, sənin bugün hər halda ana varsa, uşaq varsa, deməli ata da var. Yəni, ola bilər ki, anan sonradan belə bir vəziyyətə düşsün. Ola bilər ki, ola bilər kilər o qədərdir ki, ola bilər ki, sadəcə olaraq belə bir qadın olsun, sadəcə olaraq övladın kimdən dünyaya gətirməyini bilməsin, yadına sala bilməsin. Hər şey ola bilər. Başa düşürsən, yəni... Mən yazıq, nəyini bilir? Bu siz dediniz ehtimallar içində daha çox oxşar gələni bilirsiniz. Əgər xəstəxanada bir qadın xəstədirsə və uşaq dünyaya gətirirsə... Hamısı realdır da, hə. Yəni o uşağı doğrudan sonra götürüb sağlam bir uşaq kimi uşaq evinə verə bilirlər. Bu senaryilərin hamısı mümkün ola bilər senaryilər. Niyə mənim bəxtim belə gəlir? Amma hal-hazırda əgər qadın sağdırsa, Azərbaycanda doğulduğu yerə də baxsaq, bir saylı psixiatriya xəstəxanasında bəlkə də yaşayır hal-hazırda və orada diaqnozunu alıb, orada hər hansı bir şöbədə qalır. Yəni, bu ola bilər. Mənim ümidlərim deyə puç oldu Allahım, deyə puç oldu Allahım. Yox, ümidlər hələ puç olmayıbdır. Yəni ki, sən dedin ümidim Allaha, pənahım sizədir. Bu, bu cümləni çox bəyəndim. Yəni ki, biləsən ki, hələ ki, ümid üzülməz. Yəni, hər halda bu araşdırmamız gətirdi bura qədər biz informasiya əldə elədik. Və bundan sonra da bir araşdırmamız var ki, sən hara köçürülmüsən? Orada nələr baş veribdir? Ümumiyyətlə... Baxçada olmuşam, baxçada olmuşam, əlim yanır. Haradan gətirilmisən? Xəstəxana mı təhvil veribdir bir saylı körpələr evinə? Yoxsa polis mi tapıb gətiribdir? Bu şizofreniya məsələsi haradan çıxıb? Ananın belə bir vəziyyətdə olmasını kim aşkarlayıb? Bunu necə məlumat veriblər? Bütün bunların hamısını araşdırılacaq. Hal-hazırda 5 xanım var studiyamızda əyləşən. Biz Bahar dedim sənə. Bilmirəm, Bahar adını daha çox belə dilimə yatır sənə deməyə. Bahar, narahat olma, bir akt var, biz o aktı
elde eləməkdən ötürü hal-hazırda çalışırıq. Biz burada yenə deyirəm işimizi görürük. Çünki vacib olan gələn insanlara yararlı olmaqdır. Söz söhbət, səs küy ilə bağlı çıxmırıq biz efirə. Ona görə də iş nədirsə, proses necədirsə elə gedirik. Və hüquq mühafizə orqanları ilə də biz əlaqələrimizi saxlamışıq. Nə lazımsa əlimizdən gələn eləcək, o aktı əldə eləyək ki, sənin qəbul edilmə aktın necə olub, haradan qəbul edilib, kim gətirib, necə gətirib səni. Biz burada müxtəlif versiyalar səsləndirə bilərik ki, o bəlkə əvvəlcədən problemi olubdur, sadəcə olaraq təsadüfi cinsi əlaqədən yaranmış bir münasibətdən yaranmış bir vəziyyət ola bilərdi və yaxud da ki, doğrudan da bir ailə qurmuş ola bilərdi. Amma mat adinoçka əgər yazılırsa, tək ana yazılırsa, demək ki, burada bunun altında nələrsə var. Ona görə də kökü nədir, onu araşdırmalıyıq və əgər şizofreniyadan əziyyət çəkdiyi söylənilirsə və tək ana olduğu deyilirsə, deməli bu adamın şəxsiyyəti bəllidir. Kimdir, onu araşdıracaq və bu kiminsə qızıdır. Və burdan səslənmək istəyirəm. Heç kim elə-belədən dünyaya gəlmir ki, hacıleylək gətirmir ki uşaqları. Yəqin ki, onun anası da kiminsə qızıdır da. Yəni, o öz qızını tanıyan, nəvəsini tanıyan adam, bu hadisəni bilən adam varsa çıxsın da ortaya. Çıxsın ki, bəli, mənim dayımın qızıydı, mənim əmimin qızıydı, mənim xalam qızıydı, başına belə bir hadisəyə gəlmişdi, mənim yaşadığım kənddə olubdu, şəhərdə olubdu, nə bilim, hər hansısa bir ərazidə, qəsəbədə olubdu, filan kəsin qızıydı, başına hava gəlmişdi, belə bir uşaq dünyaya gətirdi, onu apardılar, uşağını əlindən aldılar, özünü xəstəxanaya yerləşdirdilər, nə baş vermişdi, bu elə bir olaydır ki, elə bir hadisədir ki, bunu heç kim unutmaya bilər, unutmaq mümkün deyil. Onun ola bilər ki, dayıları var, xalaları var, əmiləri var, nə bilim, əmisi uşaqları var, dayısı uşaqları var, doğma. Yəni, deyək ki, bəlkə anası yoxdur bu həyatda, ancaq anasını dünyaya gətirən qadın var, onun digər övladları var, nənə var, baba var, dayı var, xala var, əmi var, kimlərsə var. Yaxşı, deyək ki, ata tərəfi bəllidir, amma ana tərəfi ki, bəllidir. Çünki adamı dünyaya gətirən qadın, əgər ruhi problemləri də varsa, bu da bir işarədir. Bu da artıq bir ipucudur, bu da artıq bir istiqamətdir bizim üçün ki, hə, filankəsin qızı havalanmışdı, uşağı olmuşdu, əlindən almışdılar, aparıb xəstəxanaya qoymuşdular, qadını aparıb başqa bir yerə yerləşdirdilər. Yəni, lətafətin də üz cizgiləri standart bir üz cizgisi deyil ki, onu hamıya bənzədə bilək. Sarışınlığı var, gözünün rəngi var, ala gözləri var, ola bilər anasına bənzəyir üz quruluşu. Yəni, bütün bunların hamısını siz bilirsiniz, görürsünüz, amma susmayın, xayiş eləyirəm. Anonimliyiniz də qorunacaqdır, xayiş eləyirəm, susmayın, danışın, deyin, bir istiqamət verin bizə. Biz heç bir sənədi olmayan, adı belə bəlli olmayan maralın anası qalibəni belə ortaya çıxartdıqsa, deməli, lətafətin və baharın anasını da, adı da bəllidir, Məmmədova bahar adı ilə gətirilib. Harada doğulduğu yox da, hansı vaxtda doğulduğu da bəllidir. 85-ci il may ayının 20-sində. Axı, bunlar hamısı bir ipucudur, bunlar kifayət qədər vacib bir informasiyadır. Bu qoyubdu onun adını. Hər halda şizofreniyadan əziyyət çəkən adam uşağına ad qoya bilməz ki. Ona ad qoyan insanlar olur. Mən xayiş eləyirəm, bu hadisəni xatırlayanlar varsa, 38 il keçir üstündən, bilirəm, çox bir müddətdir. Ancaq ola bilməz ki, onun dayısı, dayıları, xalaları olmasın. Xalası uşaqları, dayısı uşaqları olmasın. Mən xahiş edirəm, ortaya çıxın. Səsimizə səs verin.